Ermənistan parlamentinin deputatı Artur Tomasyan mətbuat açıqlamasında deyib ki, mənə çatan xəbərə görə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın Amerikaya tələsik səfəri Türkiyə və Azərbaycanın tələbi ilə bağlıdır. Həmin tələb isə Qarabağdaşı dırnaqarası müdafiə ordusunun təcili olaraq ləğv edilməsinin zəruriliyi ilə əlaqəlidir. O iddia edib ki, danışıqlarda əsas tələb budur ki, Qarabağdaşı qanunsuz silahlı dəstələr ləğv edilməli, təşkil olunmalı və Ermənistan ordusunun bölgədəki hissələri çıxarılmalıdır. Erməni deputat Qarabağdaşı separatçıların rəhbəri Arayik Artunyanla bu mövzuda geniş müzakirələrin aparıldığını da bildirib. Lakin Artunyan baş verənlərdən yaman qorxur. O hesab edir ki, əgər silahlı dəstələri ləğv edib onları təşkil edərlərsə, Qarabağdakı ermənilər üsyana qalxa bilərlər. Buna görə də o təhlükəsizliyi üçün zəmanət istəyib, həmin zəmanəti ona verəcəklərini bildiriblər. Tomasyan sonda onu da qeyd edib ki, hazırda bu təklifin həyata keçirilməsi üçün konkret addımların atılması məsələsi müzakirə olunur. Deyəsən, Tomasyanın ağlı 2020-ci ildən əvvəlki dövrə gedib və o elə zənn edir ki, Qarabağda hansısa qondarma müdafiə ordusu olarsa, Azərbaycan onunla baş edə bilməyəcək. Lakin bu zavallı anlamır ki, Azərbaycan ordusu üçün Qarabağın tamamilə terrorçulardan təmizlənməsi prosesi ən pis halda 2-3 gün vaxt ala bilər. Yəni, çox da o yan bu yan etməsinlər. Bakı məsələnin dinç yolla həllinə tərəfdardır. Yox, əgər ermənilər döyüşmək istəyirlərsə, buyursunlar. Lakin iyunun 28-də cəmi 4-5 dəqiqə davam edən hərbi əməliyyatı yaddan çıxarmasınlar.